Azərbaycanda son sutkada koronavirusə yoluxanlarla bağlı statistika açıqlanıb. Belə ki, bugün 1213 yeni yoluxma faktı qeydə alınıb. 2104 nəfər müalicə olunduqdan sonra evə buraxılıb. Analiz nümunələri müsbət çıxan və xəstəliyi ağır keçirən 21 nəfər isə dünyasını dəyişib. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. Qeyd edək ki, dünən ölkəmizdə yoluxma sayı 1196 nəfər təşkil edirdi. Hazırda müalicə altında olan aktiv xəstə sayı 24220 nəfərdir. Gün ərzində yeni yoluxma hallarını müəyyənləşdirmək üçün 12692 test nümunəsi aparılıb. Operativ qərargah hər zaman olduğu kimi bu dəfə də vətəndaşları koronavirusla mübarizədə həmrəy olmağa və qoyulan qaydalara ciddi əməl etməyə çağırır.